Fevralın 21-i saat 20:45-dən Fevralın 22-si saat 01:20-yə qədər Azərbaycan ordusunun mövqeləri 15 dəfə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı və Vədi rayonunun Birəli yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi və Naxtəvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətində yerləşən mövqelərini snayper tüfəngindən və müxtəlif çaplı digər əta cis silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəsələlərinin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Təzəkənd yaşayış məntəqəsi, Şuşa şəhəri və Xocalı rayonu istiqamətində yerləşən mövqeləri də atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.